Hörmətli izləyicilər, gördüyünüz bu gözəl mənzili əldə etmək üçün 40 min manat tələb olunur. 44 kvadrat metrlik yeni binada yerləşir. Hündür mərtəbəli binadır. Binanın sürətli və müasir lifti, həyətyan sahəsi, su anbarı var. Belə bir giriş hissəsi var. Giriş qapısı keyfiyyətli qapıdır. Mətbəx studiya tipində düzəldilib. Mətbəx mebeli və texnikası quraşdırılıb hazır vəziyyətdədir. Qonaq otağımız və mətbəx bu şəkildə dizayn edilib. Burada yerləşir hamam otağı. Çox keyfiyyətli mənzildir. Kupçalı mənzildir, bir daha vurğulayım. Hündür mərtəbəli binada yerləşir. Hündür birinci mərtəbəsindədir. Yəni yerdən bir deyil, hündür birdir. Kupçalıdır. Qazı, suyu, işığı daimidir. Tam yaşayışlı binadır. 40 min manat tələb olunur mənzili əldə etmək üçün. 41 manat ilkin ödəniş. Aylıq ödəniş 1100 manat olmaqla 36 ay müddətinə eyvana çıxış var buradan. Yataq otağı idi, baxdıq. Kupçalı mənzildir. Notarial qaydada alqı-satqı prosesi həyata keçirilir. 40 min manat ilkin ödəniş, 40 min manat da 36 aya. Daha geniş informasiya üçün mütləq əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Bizi izləməyə davam edin. Sağlıq olsun. Yenidən görüşərik. Hələlik sağ olun.